gedəlim sizləri əl al. Nə məlazım, mən sizdə əmin ol, sizə rəhbərliy edən var. İblis nədir? Cümlə xəyanətlərə bayiz. Ya hər kəsə xain olan insan nədir? İblis. Hökumətindən hansı gizli tapşırıqlar almışsınız? Mənim Türkiyə hökuməti ilə heç bir əlaqəm olmayıb. Deməli olmayıb. Lap yaxşı. Eybi yoxdur, biz bunları aydınlaşdırırıq. Mənim heç vaxt, heç bir təşkilatla nə revolüsyon, nə kontrrevolüsyon əlaqəm olmayıb. Eybi yoxdur. Biz bunları onsuz aydınlaşdıracağıq. Amma indidən hər şey boynunuza alsaydınız, yaxşı olardı. Nəyi boynumu almalıyam? Hər şeyi. Onsuz da gecə tezi boynunuza alacaqsınız. Gələrdi ki, Talih məni Sibirin keçmiş ölüm çəkələrinə iki dəfə səfərə çıxaracaq. Bu dəfəki səfər nədir ki? Həm yaydır, həm də dəqiq bilirəm, qara gedir. İrkutski vilayətinin Taşın şəhərindəki Şevşenka kəndi artıq neçə illərdir ki, yuxuma girir. 1982-ci ilin oktyabrında o yerlərə Kəbət məzarını tapmaq üçün üç dəfə yola çıxanda bir ayıb nigarançılıqla dolu idi. Məqsədə çata biləcəkmi? Qərib çavidimizi, şəhid çavidimizi vətənə qaytara biləcəkmi? Dünyada qəribə təzadlar var. İnsanı bir həşərat kimi məhv edən rejim, onun haqqındakı sənətlərə münasibətdə nə qədər həssas, nə qədər səliqəli imiş. Tayşet Arxiv İdarəsində 1941-ci ildə 59 yaşında vəfat etmiş Cavidin ölüm haqqındakı 59 nömrəli akt tapıldı. Məhbus Cavid hansı günlər işə çıxıbmış, hansı günlər işdən qalıbmış, günbəgün hamısının sənədi dururdu. Qalmış 82-ci ildə Sibirə gələndə payız idi. Güclü şaxtalar hələ başlamamışdı. Vurtut 30 dərəcə idi soyuqluq. Həbs şəhərinin keçmiş işçilərini tapmışdı ki, bələdçilik eləsinlər. 40 min şəhid məzarı arasında bircəsini 59 nömrəli qəbri tapmaq onlara da çox müşkül görünürdü. Cavidin məzarı, cəsədini 1982-ci il oktyabrın 21-də gündüz saat 14:30-da buradan tapıb vətənə apardıq. Bu tarix isə yazı bir şüşənin içində məzarda bastırdıq. Ayaqlarını şaxta vurduğundan Cavid yatanda da corabını çıxarmırdı. Beləcə də bastırılmışdı. Ayağının sümüklərində naxışlı yün corabın izi qalmışdı.
Müşünəz xanımın son yadigarı 41 il Cavidlə birgə Sibirdəki qərif məzarda uyumuşdu. Qeyri-adi hadisə baş verdi. Böyük Azərbaycan şairi Hüseyin Cavid 100 yaşının tamamında dəfn edilirdi. Cəfakeş ustad ölümündən 41 il sonra vətən torpağına tapşırılırdı. Bugün biz buraya böyük yazıcı, şair, dramaturq Hüseyin Cavidin xatirəsi ilə əlaqədar toplaşmışıq. Hüseyin Cavidin bütün yaradıcılığı, onun bütün fəaliyyəti, Azərbaycan xalqını, onun mədəniyyətini daha da yüksəklərə qaldırmaq, Azərbaycan xalqını azad xalq etmək, müstəqil xalq etməkdən ibarət olubdur. 82-ci ildə Hüseyin Cavidin cənazəsini uzaq Sibirdən Azərbaycana gətirmək asan iş deyildi. Bu böyük iradə, böyük cəsarət tələb edirdi. Ancaq xalqımıza, millətimizə, tariximizə, mədəniyyətimizə, ədəbiyyatımıza, mənəviyyətimizə olan sədaqət elə bir cəsarət göstərməyə mənə imkan verdi. Mən bunu etdim. Hüseyin Cavidin cənazəsinin Naxçıvanda torpağa verilməsi Azərbaycanın bu ayrılmaz hissəsi olan, müqəddəs bir güşəsi olan Naxçıvana olan hörməti ehtiramın əlamətidir. Dünya dolu pervanesi var.